Xəbər verdiyimiz kimi, ölkə ərazisində sərtləşdirilmiş xüsusi karantin rejimi yanvarın 18-nə kimi qüvvət olacaq. Bir çoxları yanvarın 18-dən ənənəvi dərslərin də başlaması ilə bağlı iddialar səsləndirir. Bununla bağlı son xəbər aza danışan deputat Ceyhun Məmmədov bildirib ki, hazırda ümumi vəziyyətin təhlili göstərir, virusa yoluxanların dinamikası artan templə davam edir. Hər gün 4000-dən yuxarı koronavirusa yoluxanlar var. Vəziyyətdən asılı olaraq, yanvarın 18-dən sonra ənənəvi qaydada dərslərin bərpa edilməsi məsələsinə baxıla bilər. Amma hazırki vəziyyət göstərir ki, bir müddət koronavirusa yoluxanların sayı artan templə davam edəcək. Əgər vətəndaşlarımız qaydalara əməl edərsə və gündəlik yoluxanların sayında azalma müşahidə olunarsa, dərslərin ənənəvi qaydada keçirilməsi nəzərdən keçirilə bilər. Amma yaxın zamanlarda bu imkansız görünür. Ola bilsin ki, artım bir müddət davam etsin. Amma ikinci semestrdə dərslər başlayanda ənənəvi qaydada keçirilməsi nəzərdən keçirilə bilər. Çünki yanvar və fevral ayından imtahanlar başlayacaq. Dərs adətən fevraldan başlayır. Əlbəttə, bu virusa yoluxanların sayından və yayılma sürətindən asılı olacaq. Ümid edək ki, insanlarımız məsuliyyətli olacaq, yoluxanların sayında ciddi azalma olacaq və gənclərimiz ənənəvi qaydada dərslərini davam etdirə biləcəklər. Fevral ayından dərslər ənənəvi qaydada yenidən bərpa edilə bilər.